Bakıda evə basqın edilib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Sabunçu rayon Maştağa qəsəbəsi ərazisində yerləşən evlərdən birində yaşayan vətəndaş Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzindən məlumat verərək bildirib ki, 25 may 2021-ci il tarixdə gecə saat 4 radələrində evinə daxil olan 2 nəfər naməlum şəxs onun bədəninin müxtəlif nahiyələrinə dəmir, link və bıçaqla xəsarət yetirib. Quldurluq yolu ilə əmlakını ələ keçirməyə çalışıblar. Hadisə ilə bağlı dərhal Sabunçu rayon polis idarəsi və 14-cü polis bölməsinin əməkdaşları tərəfindən araşdırmalara başlanılıb. Həyata keçirilən təxirəsalınmaz əməliyyat axtarış tədbiri nəticəsində həmin hadisəni törətməkdə şübhəli bilinən Gəncə şəhər sakini Səma Əsədova və paytaxt sakini Dilək İbrahimova saxlanılıb. Hər iki şəxs törətdikləri hadisəni etiraf edib. Hadisə zamanı Səma Əsədova və Dilə İbrahimova oradan uzaqlaşan zaman evdən zərər çəkənə məxsus Mitsubishi markalı avtomobilin açarlarını götürüblər. Faktla bağlı Sabunçu rayon polis idarəsinin istintak şöbəsində cinayət məcəlləsinin müxtəlif maddələri ilə cinayət işi başlanılıb. İstintak tədbirləri davam etdirilir.